Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. (2005-2010-cu illərdə Ukrayna Xarici Kəşfiyyat Xidmətinin rəhbəri olmuş ordu generalı Nikolay Maluşov Abazrivatel nəşrinə olduqca maraqlı müsahibə verib. O müsahibəsində Putinin nüvə müharibəsinə qarşı yeraltı bunker hazırlatdığını deyib. Maluşovun sözlərinə görə, Rusiya rəhbərliyi nüvə müharibəsi olacağı təqdirdə ölkənin şərqində yeraltı şəhər hazırlaya bilər və martın 17-sində həyata keçirilən hökumət reisləri bunun dolayısı sübutudur. O deyib ki, əgər həqiqətən belə uçuşlar olubsa, bu o deməkdir ki, bu obyektlər praktiki istifadəyə hazırlanır. General bildirib ki, söhbət bütün şəhərdən bir neçə on metr dərinlikdə olan qapalı yeraltı bunkerlərdən gedir. Burada bütün kommunikasiya sistemləri, eyni zamanda digər regionlarla yeraltı rabitə, muxtar elektrik təchizatı, havanın təmizlənməsi daxil olmaqla muxtar həyatı təmin edən model mövcuddur. Maluşovun sözlərinə görə orada insanlar bir ilə qədər yaşaya bilərlər. Bütün bunlara baxmayaraqsa Maluşov Putinin nüvə düyməsini basacağına əmin olmadığını deyib. Lakin Putinin bütün dünyanı uçurumun kənarında saxlayacağına da heç bir şübhə yoxdur. Xatırladaq ki, bundan əvvəl Sosial-İqtisadi Transformasiya İnstitutunun direktoru İlya Neskadovski Putinin fiziki ləğv olmağından qorxduğunu və buna görə də uzun müddətdir ki, Kremlə getmədiyini demişdi. O bildirmişdi ki, Rusiya-Ukrayna müharibəsi başlayandan bəri Putin xüsusi mühafizə olunan bunkerə köçüb. Rusiya ordusu daha bir vəhşilik edib. Sonuncu dəfə martın 16-sında Rus qırıcıları Mariupolda dinç sakinlərin sığındığı dram teatrına bomba atdıqdan sonra bu dəfə Rus ordusu 400-ə yaxın dinç sakinin sığındığı incəsənət məktəbinə bomba atıb. Məlumata görə 400-ə yaxın dinç sakinin sığındığı 12 saylı incəsənət məktəbi tamamilə dağılıb. Sığınacaqda gizlənənlər arasında qadınlar və uşaqlar çoxluq təşkil edirmiş. Mariupol Şəhər Şurasından bildirilib ki, hələlik xəsarət alanlar, ölənlər və yaralılar barədə dəqiq məlumat yoxdur. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiyanın bugünə olan itkilərini açıqlayıb. Baş qərargahdan verilən məlumata görə fevralın 24-dən martın 20-sinədək Rusiyanın 96 təyyarəsi, 118 vertolyotu, 476 tankı, 230 artilleriya sistemi, 1487 zirehli döyüş maşını, 44 hava hücumundan müdafiə qurğusu, 947 avtomobil texnikası, 3 kateri, 60 sistemi, 21 dronu, 12 xüsusi texnikası məhv edilib. 14 mindən çox isə canlı qüvvəsi məhv edilib. Bugün Prezident İlham Əliyev və birinci vitsi Prezident Mehriban Əliyeva Tərtər rayonunun Suqovuşan qəsəbəsində Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin açılışında olub. Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov dövlət başçısına raport verib. Prezident və birinci xanım əvvəlcə sıra meydanında düzülmüş döyüş texnikalarına baxıblar. Daha sonra hərbi hissədə yaradılan şərait barədə məlumat verilib. Bu arada İlham Əliyev Tərtər rayonunun Suqovuşan qəsəbəsində bayram tonqalını alovlandırıb və Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edib. Əziz bacılar və qardaşlar, sizi Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Artıq bir neçə gündür ki, ölkə üzrə qeyri-stabil hava şəraiti davam edir. Ötən gün Astara rayonunun Toradi kəndinə güclü qar yağıb. Üç gündür ki, yağan qar yolları bağlayıb. Hərəkət demək olar ki, tam olaraq məhdudlaşdırılıb. Görüntülərdən aydın olur ki, yağan qarın hündürlüyü 1 metrə yaxındır. Masallıya isə güclü yağış yağıb. Masallı rayonunun Sərcüvər kəndində, ferma ərazisində vətəndaşlar köməksiz vəziyyətdə qalıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə,
Nazirliyin 112 qaynar telefon xəttinə köməksiz qalan vətəndaşlar müraciət ediblər. Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri tərəfindən görülmüş operativ və təxirəsalınmaz tədbirlə vətəndaşlar xilas edilib və qayıqlar ilə təhlükəsiz əraziyə çıxarılıblar. Və sonda martın 21-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Gün ərzində mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2, gündüz 6 dərəcə, Bakıda gecə 2, gündüz 6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-65% olacaq. Azərbaycanın rayonlarında arabir yağıntı olacaq, bəzi yerlərə qar yağacağı gözlənilir. Əksər rayonlarda isə əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcədək isti, gündüz 5-10 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.